Avstraliya məmurları ölkədə güclü meşə yanğınları dövründə minlərlə dəvəni həddən artıq su içmələri səbəbindən öldürməyə qərar veriblər. Su Avstraliyanı bürüyən meşə yanğınlarının söndürülməsi üçün lazımdır. Heyvanların öldürülməsi üçün xüsusi 5 günlük kampaniya keçiriləcək. Kampaniya çərşənbə günü başlayacaq. Nəşr qeyd edib ki, su axtaran dəvələr hətta yerli sakinlərin evlərinə girirlər. Dəvələrin cəsədləri ya yandırılacaq, ya da bastırılacaq.